Hürmetli müəllimlər, hər birinizi salamlayıram. Bu günlərim sizinlə Google-un başqa bir funksiyası haqqında, Google Forms haqqında danışacağıq. Bizə əvvəlki videoda Google Drive haqqında məlumat vermişdik. Bunun üçün mən artıq Drive-dan da davam etmək istəyirəm. Google Forms sizin qiymətləndirmə resursu yarada biləcəyiniz, sorğu yarada biləcəyiniz bir resursdur. Bunun üçün mən New düyməsinin üzərinə klikləyirəm. Və buradan More hissəsindən Google Forms'u seçirəm. Baxın, daxil olduqdan sonra Untitled Form hissəsinə gəlirəm. Və qiymətləndirmə resursunun adını daxil edirəm. Description hissəsində resurs haqqında ətraflı məlumatı verirəm. Bundan sonra mən sualları və cavabları daxil edəcəyim bölmə var. Buradan sual daxil edə bilərsiniz. Buradansa sualın tipini seçə bilərsiniz. Burada tekst tipi var. Açıq suallar üçün paraqraf tipi. Çoxlu seçim, yəni tez, checkbook, yəni yalnız check işarə, qutuya işarə qoymaq, saat, tarix, cədvəl kimi seçimlər var. Mən birinci istəyirəm şagirdlər adlarını daxil etsin. Adınızı və soyadınızı daxil edin. Help text hissəsinə, yəni köməkçi mətn qoya bilərsiniz. Adınızı və soyadınızı bir sətirdə daxil edin və ya başqa bir formada. Və question type hissəsindən isə texti seçirəm. Yəni mətn olacaq, kiçik. Əgər istəyirsinizsə, şagirdlər bu hissəni boş qoya bilməsinlər, onda Review Question hissəsinə klikləyirsiniz. Baxın, növbəti sualı əlavə etmək üçün Add Item bölməsindən istifadə edirəm. Və birinci sualımı daxil edirəm. Sualım test tipli sual olacaq, yəni multiple choice və bəndləri buradan daxil edə bilərsiniz. İkilik, səkkizlik, 16-lıq. Yəni növbəti sualı daxil etmək istəyirsinizsə yenidən editim. Computer. Hansı Google-sunda da email edir. Və buradan text sadə cavab və yaxud paragraf text daha böyük cavab kimi seçə bilərsiniz. Siz digər tiplərlə bağlı suallar qoya bilərsiniz, hansı ki checkbox məsələn informasiyanı daxil edən qurğuları seçin. Checkbox tipli bir suallardır. Yəni, gəlin bir dənəsini də daxil edək. Qurğuları seçin. Yəni bu checkbox tipli suallar məsələn. Birinci seçim. Printer. Klaviatura. Monitor. Plotter. Mikrofon. Vesaire. İstədiyiniz qədər bura cavab daxil edə bilərsiniz. Əgər siz sualların yerini dəyişmək istəyirsinizsə, sadəcə formun üzərindən sıxıb daha yuxarıya hərəkətləndirə bilərsiniz. Məsələn, ad hissəsindən daha yuxarıda olmasın. Və aşağıda 3 bölmə var. Əgər siz birinciyə işarə qoysanız, bir şagird çoxlu cavab daxil edə bilər. Əgər bura işarə qoysanız, şagirdlər cavab faizləri tanış ola bilər. Yəni, ən çox cavab, suallara hansı cavablar verilib. Və burada isə
Sual cevap verdikten sonra yeniden düzelişleme hibubu verebilirsiniz. Ve bu işlemi görürsünüz. Burada forum tamamlandıktan sonra ekrana hangi yazı geleceği. Hemen cümleni yazırsınız. Mesela sizin kayda alındı. Formun temasını değişebilirsiniz. Change tema hissesinden gelip farklı temalar yoklayabilirsiniz. Ve form şagirdlere necə görünəcək? View Live hissəsini kliklemekle ben şagird kimi cevap veririm suallara. İbinəyi ikilik prosesor ve checkbox hissəsindən istediğim qurğuları seçirəm. Bir mesela ve submit. Sizin cevabınız kayda alındı. Artık şagirdin cevapları bize gönderildi. Siz şagirdlerinizle paylaşmak için send from düğmesinden istifade edebilirsiniz bu testi. Send from. Bakın burada link görürsünüz. Bu link vasıtasını link onlara göndermekle teste giriş edebilirler linkle. Veya daha kısa bir link. Veya da link satma sistemlerine özünüzle kısaltabilirsiniz. Bu hisseden ise kimlere gönderilecekse e-mail vasıtasıyla gönderebilirsiniz ve buraya mektup yazabilirsiniz. Zahmet olmasa bu testi eleyin, ayın axırına kadar ve gönderin. Nümunə kimi. Subject hissesini değişebilirsiniz mektubun ve send vasıtasıyla e-mail daxil edib gönderebilirsiniz. Şagirdlerin cevabları. Siz necə bunu elde edeceksiniz? My Drive hissesini geri kaydıram. My Drive'da aşağı hareket edilsem. Informatika 5. sınıf KSG 1 forumdu. Bu ise onun cevaplarıdır. Bakın, Elvin Əliyev ve verdiği cevaplar. Ne vaxt verib cevapları, adı soyadı, hansı cevapları verib ve suallar. Forumu ise yeniden düzeliş eləmək istəsəniz, bakın buradan tapa bilirsiniz üzerinde diğer yan yanadır bu herkisi. Google Forms hakkında bu kadar. Dikkatinize göre öz teşekkürümü bildiririm.